Ermənilər bu tərs videoları şikayet edir. Videonu bəyənib rəylərdə Qarabağ Azərbaycandır yazın. Madrid prinsiplərini qəbul edən Ermənistan hakimiyyəti Qarabağı Azərbaycanın bir hissəsi kimi tanıyıb. Konkret AS xəbər verir ki, bu barədə çərşənbə günü Nikol Paşinyan Ermənistan parlamentində hökumət saatında deyib. Ermənistanın baş naziri Nikol Paşinyan ölkənin Qarabağ məsələsi üçün əsas kimi qəbul edilən Madrid prinsiplərinin hərəkət və qərarlarını ötəsindən gələ biləcəyinə şübhə edir. Ermənistan Qarabağı Azərbaycanın bir hissəsi kimi tanıyıb və bu vardan Oskanyan və onun lideri Robert Koçaryanın müəllifliyi ilə həyata keçirilib. Ermənistan danışıqlar üçün əsas kimi Madrid prinsiplərini qəbul etdiyi kimi, bu andan Qarabağı Azərbaycanın bir hissəsi kimi tanıyıb. Bu 2007-ci ildə baş verib, Paşinyan deyib. Onun sözlərinə görə Ermənistan indiyədək Oskanyanın hərəkətləri və lider Koçaryanın qərarlarının öhdəsindən gələ bilməyib və bəlkə də heç vaxt bunun öhdəsindən gələ bilməyəcək. İndi biz yalnız nəticələri idarə etməyə çalışırıq. Biz bu qərarları geri qaytara bilmədik və çətin ki, uğur qazanaq deyə Paşinyan bildirib. O, regionda yekun sülhün bərqərar olması yolu ilə getmək niyyətində olduğunu açıqlayıb. Mən indi gedirəm və sülh gündəminin, son sülhün yolu ilə gedəcəyəm. Amma əvvəlki hakimiyyətlərdən fərqli olaraq mən getdiyim yolu görürəm, ən vacibi budur. Mən parlament çoxluğunun, xalqımızın sülh gündəminə əməl etmək niyyətində dəstəyinə ümid edirəm, deyə Paşinyan vurğulayıb. Rusiya hakimiyyət dairələri bir müddət əvvəl Qarabağda start verdikləri Vardanyan planının icrasını sürətləndiriblər. Oktyabrın 4-də Xankəndindəki qondarma rejimin başçısı Araik Arutyunyan Rusiyadan köçüb gələn erməni milyarder Ruben Vardanyanı qəbul edib və ona dövlət naziri postu təklif edib. Oliqarax bu il sentibarın 1-də Rusiya vətəndaşlığından imtina edib, Qarabağa köçdüyünü bəyan etmişdi. Artıq o zaman bəlli idi ki, Krem bölgədəki maraqlarının bir hissəsinin icrasını uzun illər qoynunda bəsləyib varlandırdığı sadiq Erməniyə həvalə edib. Rusiya nəyə nail olmağa çalışır? Vardanyan xan kəndində nə edəcək? Bu suallara aydınlıq gətirmək üçün əvvəlcə Moskvanın maraqlarına və hazırki situasiyaya nəzər salmağa ehtiyac var. Məlumdur, Xankəndindəki separatçı rejimin əsas dayağı Rusiyadır. 44 günlük müharibənin mövcud şərtlər əsasında bitməsi, 10 noyabr üç tərəfli bəyanatının imzalanması məhz Kremlin tələbi idi. Nəticədə Ermənistan məğlub olub Xankəndi üzərində hərbi siyasi təsir rıçaqlarını itirsə də, Azərbaycana separatizmin kökünü kəsməyə imkan verilmədi. Müharibədən sonra onlar Rusiya ordusunun dəstəyi ilə Qarabağın təxminən 2800 kvadrat kilometr ərazisində mövcudluğunu saxlayıblar. Moskva onları bəsləməklə Cənubi Qafqazda hərbi siyasi nüfuzunu qorumağa, Azərbaycana və Ermənistana təsir imkanlarını saxlamağa çalışır. Hazırda separatçı Arutyunyan və ətrafındakı dəstə bütün təlimatları, habelə maddi və siyasi dəstəyin bir hissəsini Rusiya hakimiyyət dairələrindən alır. Müharibədən sonra Rusiya separatçılardan Ermənistan hakimiyyətinə qarşı təzyiq vasitəsi kimi istifadə edib, amma nəticə əldə edə bilməyib. Habelə separatçıları qorumaqla qərb ölkələrindəki güclü erməni lobbisinin və hakimiyyətlərinin loyal münasibətini avantaja çevirməyə çalışıb. Bir sözlə, Rusiya Cənubi Qafqazda ermənilərin əsas dayağı rolunu oynamaq istəyir. Bu siyasətinə başlıca maniyələrdən biri Ermənistanda inqilabla iqtidara gəlmiş, ikili oynamağın nəticə vermədiyini görərək qərbə üz çevirən Nikol Paşinyan hakimiyyətdir. Rusiyanın Ukraynadakı məğlubiyyəti regionda da geosiyasi balansın tədricən dəyişməsinə gətirib çıxarır. İşğalçılıq siyasətinə görə dünyada izqoy dövlətə çevrilərək dünya siyasi, iqtisadi sistemindən təcrid olunan ölkənin bölgə hegemonluğuna da ciddi risklər yaranıb. ABŞ və Avropa İttifaqının Azərbaycan-Ermənistan münaqişəsini Moskvanın çoxillik nəzarətindən çıxarmaq istiqamətində fəallığı Kremldə qıcıq doğurur. Son aylarda Rusiya Xarici İşlər Nazirliyinin dəfələrlə Qərbi Moskvanın sülh missiyasını mənimsəməkdə ittiham etməsi buna rahatlığın bariz təsdiqidir. Bakı və İrəvan da Vaşinqtondan, Brüsseldən gələn təşəbbüslərə isti yanaşır. Ötən bir il ərzində sülh danışıqlarının əksəriyyəti Qərbin eqidası altında aparılıb. Doğrudur, hələ ki nəticə yoxdur. Azərbaycan Ermənistana təzyiqləri artırıb, sərhəddə ermənilərin təxribatları, bunun nəticəsində qarşı durmalar baş verir. Amma ümumilikdə sülh prosesinə inam etməyib. Azərbaycan kifayət qədər konstruktiv mövqe sərgiləyir. Ermənistan hakimiyyəti isə tədricən sülh müqaviləsinə imza atmaqdan başqa çarə olmadığını anlamağa başlayıb. Belə bir şəraitdə Moskva Qarabağda kəmərləri sıxmaq, buradakı separatçı rejimi daha möhkəm iplərlə özünə bağlamaq niyyətindədir. Ruben Vardanyanın Xankəndinə gətirilməsi və dövlət naziri postu təklif olunması bu planın tərkib hissəsidir. 1968-ci ildə Ermənistanın paytaxtı İrəvanda doğulan Ruben Vardanyan Moskva Dövlət Universitetinin İqtisadiyyat Fakültəsini bitirib,
İtaliya, Fransa, Böyük Britaniya, ABŞ və Singapurda müxtəlif proqramlar üzrə təhsil alıb, kurslar keçib. Hazırda Rusiyanın daşınmaz əmlak, sənaye sektorunda böyük yatırımları var. Vardanyandan necə istifadə edilə bilər? Rusiya üçün ilk növbədə rejimin hazırki rəhbərliyinin əvəzlənməsinə ehtiyac var. Araik Arutyunyan, David Babayan və başqaları Azərbaycana qarşı ağır cinayətlərdə iştirak ediblər və Bakı tərəfindən Interpol xətti ilə axtarışa veriliblər. Həmin şəxslərin erməni icmasında da nüfuzu kifayət qədər aşağıdır. Həm 44 günlük müharibədəki məğlubiyyət, həm də xarici yardımları mənimsəməklə kifayət qədər korrupsiyalaşmış bu dəstə dar qrupun maraqlarını ifadə edir. Onların qərbdəki erməni lobbisi ilə də sıx münasibətləri var və bu Moskvanın xoşuna gəlmir. Onu da qeyd edək ki, Paşinyan iqtidarı da arayıq və onun dəstəsinə düşmən eks-prezident Robert Koçaryanın komandası kimi baxır və onların siyasi təqibi ilə məşğuldur. Ruben Vardanyan isə tamamilə fərqli obrazdadır. Kifayət qədər varlı olması, Kreml rəhbərliyi ilə yaxın münasibətləri onun yaxşı imkanları kimi dəyərləndirilir. Rusiya Arutyunyanı onunla əvəzləməklə bir neçə planını həyata keçirmək istəyir. Həm Rusiyada, həm də Qərbdə mövcud olan erməni oliqarxlarının diqqətini Qarabağa cəlb etmək, bununla bölgəyə investisiya axınını təmin etməklə erməni köçünün qarşısını almaq, bölgə sərvətlərini oliqarxlar arasında bölüşdürməklə onları və yaxın ətraflarını Qarabağa bağlamaq. Qeyd edək ki, bu siyasət Gürcüstanın işğal edilmiş Abxaziya və Cənubi Osetiya bölgələrində də həyata keçirilir. Əvvəlcə etnik Abxazlar, Osetinlər daha sonra Rusiya kəşfiyyat və hərbi elitasının istifaya çıxan bir çox varlı nümayəndələri bu bölgədə torpaq sahələri almağa, villalar tikməyə, təsərrüfat sahələri qurmağa həvəsləndiriliblər. Hazırda bu bölgədə Rusiyaya sıx bağlı çoxsaylı yerli sakinlər yaşayır. Separatçı bölgələr artıq torpaqları mənimsəmiş insanların şəxsi əmlakına çevrilib və sabah təhlükə yarananda onu qorumaq uğrunda mübarizə aparacaqlar. Qarabağla da bağlı təxminən eyni plan ola bilər. Əvvəlcə ermənilərin, daha sonra Kremlin məsləhət bildiyi şəxslərin Vardanyanın ətrafında mövqe tutub bölgəni mənimsəməyə çalışacağı ehtimalı mövcuddur. Nəticədə hələ ötən il əsası qoyulmuş erməni icmasının canlandırılması və lazım gələndə onlardan istifadə edilməsi əsas niyyətlərin biri ola bilər. Azərbaycan təbii ki, Kremlin bu planlarını rahat icra etməsinə imkan verməyəcək və ya verməməlidir. Qarabağın Rusiyanın müvəqqəti nəzarətində olan hissəsində ermənilərin qrup yaratması, inkişaf etməsi bir halda mümkündür. Azərbaycanın şərtlərini qəbul edirlər və ölkə vətəndaşı kimi öz hüquqlarından yaralanırlar. Amma Ruben Vardyanın şəxsən özünün belə bir imkanı yoxdur. Məlumdur ki, 44 günlük müharibə zamanı erməni milyarder Azərbaycana qarşı bir sıra fəaliyyətlərdə iştirak edib. Həmin dövrdə onun Rusiya hərbi sənaye kompleksindən silahlar alıb qaçaq yolla Ermənistana göndərməsini xatırlatmaq kifayətdir. Bu baş verməsə bölgədəki müvəqqəti status-quo tezliklə dəyişəcək və Qarabağdakı ermənilərin həyatında heç bir dəyişiklik baş verməyəcək. Separatçılar da Ermənistan hakimiyyəti də etiraf edirlər ki, Azərbaycanla bağlılığı olmadan erməni icmasının ayaqda qalmaq imkanları yoxdur. Təbii ki, rəsmi Bakı Ruben Vardanyanın ölkənin bir hissəsində rahat əyləşib Kremlin çirkli planlarını icra etməsinə göz yummayacaq. Onun barəsində lazımi tədbirlər görüləcək. Rusiyanı Ukrayna müharibəsinin nəticələrindən dolayı gözləyən qaranlıq gələcək bir çox rus oliqarxalara dərs olduğu kimi, elə Vardyan kimi əlaltılarına da siqnal olmalıdır. İşğal faktoru nəhəng imperiyanı çökdürürsə, Azərbaycanın bir hissəsində onun çürük uzantılarının nəyəsə nail olması qeyri-ciddir.